Salam hörmətli müəllimlər, bugünkü işimiz Swan kitabından, Michael Swan'ın kitabından The Verb mövzusunda olan səhvləri müəyyən eləmək və o səhvləri hansı səbəbdən yaranıb və onların düzgün formasını müəyyən eləməyə çalışacaq. Başlayaq lap birinci bənddən. I laid down and went to sleep. Burada 1.2 bəndinə gidək. 1.2-də baxaq nə yazılıb. Gəldik bura. Və bilirik ki, elə feyillərimiz var ki, lay, təsirli və təsirsiz. Lay feyli təsirli feyildir, qaydasız feyildir və lay, laid, laid. Ona bənzər, yəni lay feylinin keçmiş zaman forması da yenə laydir. Ona görə səhv salmaq mümkündür, amma səhv salmamaq üçün ən yaxşısı cümləyə diqqət yetirmək ki, o cümlədən keçmiş zaman, yoxsa indiki zamandan danışıldığını müəyyən eləmək. Xoşbəxtlikdən bizim indiki tapışırığımızda ikinci forma verilib. Bu səbəbdən, bir deyəkim, İkinci forma verildiyinə görə biz artıq səhv etməliyik. Bir də mən çalışım bu ekranı başqa səhifədən açım. Çünki biz tapışırıqlara baxarkən bir də get, bir də qayıt olmasın. Bir də gəm. I laid down yox, hansı feil olmalıydı? Biz bayaq açdıq. Lay feili müəllimə. Əlbəttə, amma laid keçmiş zamanda olduğuna görə biz də onun keçmiş zaman formasından istifadə edəcəyik. Bu səbəbdən lay feili, yəni lay birinci forma yox, biz lay keçmiş zaman formasından istifadə edəcəyik. Demək ki, burada laid yox. Olmalıydı lay. Və bu lay artıq keçmiş zamanı ifadə edirdi. Necə başa düşdük? And var cümlədə və and-dən sonra mübtada yoxdur. Yəni, eyni mübtadaya tabidirlər. Demək ki, hər ikisi sadə keçmiş zamanda verilib. I lay down and went to sleep. Mən uzandım və yatdım. Növbəti, she switched off it. 12.4
Sımon'un kitabında 12.4'e gider. Switch it back off the dam. Ben elerdi. Elerdi dizdi. 12.4 bakım hardadım. 10 Sadece baxmaq, göstərmək istəyirəm ki, lap dəqiq olsun, son onu necə təsvir edir, onu baxaq. Ona görə 12.4 səhv gəldim deyəsən. 10 idi burada. Belə yuxarı gedək. 11 12.4 Tamamlıq olanda söz ardıcılığı. Adverb particles can go either before or after noun objects. Əgər bizim tamamlığımız isim ilə verilibdirsə, Zərfi partikl, hissəcik ya ondan əvvəl ya sonra gələ bilər. Lakin, but, they can only go after pronoun objects. Yox, əgər bizim tamamlığımız əvəzliklə verilibdirsə, yeganə çıxış yolu var. Biz mütləq zərfi hissəcik əvəzlikdən sonra verməliyik. She switched Oy Mən orada səhv olmağa bir edin şəkil keçmişi göstərdiyinə görə səhv götürmüşdüm. Görürsünüz, ona görə belə araşdırma çox fayda verir. Biri var, dərsə oxuyuruq, amma belə xırdalıqları bu qeydlərdə müəyyən eləmək yaxşı olur. Demək, buradakı nəyə görə off it vermirik? Çünki tamamlığımız əvəzliklə verilib. What are you thinking of the government? Əvəzlik tək olsa onda önə keçir, yoxsa? Yo. Əgər bizim tamamlığımız isim ilə verilibdirsə, onu iki cür yazmaq olar. Switched off the light, yəni buradakı bu particle ki var, adverb particle. Bu isimdən əvvəl də gələ bilər, sonra da və heç bir narahatçılıq olmaz. Amma bizim tamamlığımız əvəzliklə verilərsə, onda yalnız yeganə çıxış yolu var. Feil, əvəzli, sonra isə zərfi hissəcik. Mənim bu tək switchə aiddir, yoxsa məsələn turn off da söndürməkdə onlara da aiddir? Bəli, hamısına aiddir. Burada switchin nümunəsində biz digər feillərdə hamısına baxırıq. Təbii ki, hamısına aiddir. Növbəti 4.3 4 yuxarıdaydı. Də 25 yazım, baxın. Aa, çox getdi. 35 yazmaq lazım idi. Dörd nöqtə üç axtarırıq. Demək ki, biraz yuxarı qalxmaq lazımdır. Progressive and non-progressive uses. Demək, elə feillərimiz var ki, onlar həm davam edici zamanda işlənir, həm də eyni zamanda işləmir. Yəni, situasiyadan asılıdır. Fill feili haqqında
I'm feeling fine. Mən özümü yaxşı hissedirəm mənasında. İndiki hissimi paylaşdığım halda biz davam edici zamanda istifadə edə bilirik. Və həmən cümləni I feel fine yenə də deyə bilərik. Və heç bir narahatçılıq yaranmaz. İndiki sadə zamanlı və yaxud indiki davam edici zamanlı hər ikisini vermək doğru olar. Lakin I feel we shouldn't do it. Hiss edirəm ki, biz bu işi görməli deyilik. Belə bir situasiyada artıq yalnız indiki sadə zamanda işlətmək lazımdır. What are you thinking about? Sən nə haqda düşünürsən, yəni indi düşünürsən? What do you think of the government? Amma dövlət haqqında sən hansı mövqədəsən, sənin münasibətin necədir? Bu mənada biz think feilini mütləq indiki sadə zamanda verməliyik. Mənimə link istəyir. Bir dəqiqə göndərim. Qaydaq indi həmən tapışırıq. What are you thinking of the government? Yəni, dövlətə aid olan mənim münasibətimi soruşduğundan biz onu davam edici zamanda verə bilmərik. Bizim cümləmiz olmalıydı. What do you think of the government? I'm seeing what you mean. Yine hemen bende gedirik, yine hemen fiilen işleyirik, baxaq. Si fiili hakkında biz neleri bilmeliyik? Si fiili davam edici zamanda yalnız onda istifadə olunar ki, görüşmək mənasında, yəni meeting mənasını versin. Əks halda biz onu davam edici zamanda verə bilmərik. I see what you mean. Burada see başa düşmək mənasında. Mən başa düşürəm sən nə demək istəyirsən olacaq. Demək ki, burada səhv necə düzəldərik? I see. What you mean? Then bu cümlədə see understand mənasındadır. Is raining again? 7.1. Mənim orada mübtədasız olduğu üçün səhvdə təvəzliyinəm. Bəli, heç onu çox uzağa getməyə ehtiyacı yoxdur, düzdür, mən də razıyam. Və sual cümlə, nöqtəli cümlədir. Onda necə olar? Is it raining again? Sual cümləsi deyil. Görürsünüz, nöqtəli, nöqtə var cümlədə. Deməli, nəqli cümlə quraraq. Mübtədasız verə bilmərik də cümləni. Bəli. It is raining again. Give back me my watch. 12.4.
Yine geldik hemen bugün araştırdığımız hissəyə və bu qədər araşdırmışdıq. Artıq müəyyən elədik ki, əgər bizim tamamlığımız əvəzliklə verilərsə, biz onu mütləq zərf hissəciyini ondan sonra verərik. İkinci növbəti qeydimizə baxaq. Give me back my watch. Yenə eyni qayda burada da işləyir. Əgər bizim tamamlığımız əvəzliklə verilə bilirsə, biz mütləq birbaşa fiildən sonra onu yerləşdirməliyik. Cümləmiz Give me back my watch olacaq. Give me back my watch. Back adverb particle idi. Ona görə biz onu me-ni yerləşdirdik birbaşa fiildən sonra. Növbəti is that the light off? Eyni yerdəyik. Is that the light off? Burada məlumə mən switchdən sonra on qoymuşdum. Yəni yanmış ışığı. Is that light off? Yəni yanan ışığı söndürmək mənasında da light off söndürmək. Bəli, baxaq görək bu cümləni son necə verir. Is that the light which you switched off? Bu həmin o ışıqdır, hansını ki sən söndürmüşdün. Demək ki, off olmalıydı switchdən sonra. Çünki the light cümlədən əvvəl gəlirdi. Is that the light? Off burada yox, burada olmalıydı. The light... Burayı yerləşdirək, çox yazmayım. You switched off. You never listen me. To me. Əlbəttə. Demək ki, nə var? Okay. Var phrasal verbs, var prepositional phrase. Prepositional phrase-lərdə, prepositional verb-lərdə söz önü mütləq fiilin yan-yana gəlir. Onların ayrılması qeyri-mümkündür. Və bizdə you never listen to me. Bunların arasına yerləşdirsəm, to me. You never listen to me. To burada olmalıydı. Listen to. Pulsuz da məlumə. Əlbəttə, to ehtiyac. Mən necə? Məsələn, nə vaxt verməyə bilərik to-nu, nə vaxt verə bilərik? Tamamlıq varsa biz veririk to-nu, yoxdursa, məsələn, burada 13.1 cümləsində listen-dən sonra tamamlıq yoxdur. O deməkdir ki, bizdə to verməli deyilik. Listen, dinlə, sadəcə dinlə. Bir də nə maraqlıdır? About what you are thinking. Bizim dim testlərimizdən söz önü gəlir sual sözündən əvvəl. Lakin Swan yazır ki, onu axırda vermək lazımdır. Və təsdiqləm, what are you thinking about? Thinking about. Bəli, o hamısını da axırda verir və yazır ki, olmaz əvvəldə vermək. About burada gələcək. Bu ilə verirdik də about sonda. Ah, yaxşı, gidək onda bu bəndə. Baxım, hansı bəndə idi? 13.3
Ebau Tahir də gəlməliydi. 13.3 gedək, elə bir başa sonun qeydindən baxaq. Elə həm yadda qalan olur, həm də daha dəqiq olsun. Və sizin sualınız tamlıqla cavablansın. Baxın, gəlin baxaq görək, son nə yazır? O ilə fərq verirmi? When an object comes at the beginning of a clause, in a question or relative clause, a prepositional sual ünvanlanır tamamlığa. Burada söhbət sırf tamamlığa ünvanlanan sual aiddir. A prepositional verb, söz önlü fiil, usually stays together, adətən yan-yana qalır. So that a preposition can be separated from its object and go at the end of the clause. O məqsədlə ki, sözünü tamamlıqdan ayrıla bilsin və cümlənin sonuna gələ bilsin. For details of this prepositional structure, 209, bunu hələ getmirik. What are you thinking about? Və nümunədə, I found the book, found-dan sonra gəlir. Demək ki, the book tamamlıqdır və bu tamamlığı ifadə eləmək üçün təyin budaq cümləsində, which I was looking for, ümumiyyətlə, look for, daim yan-yana gəlir, biz onu ayıra bilmərik. Məhz feylin yanında gəlsin deyə elə yazmaq lazımdır, qeyd olunur. He gave you it. 8.3 Əlbəttə, əgər bizim tamamlığımız əvəzi ilə verilərsə, onda mütləq ardıcılığı pozub. Yəni, biz adi ardıcılıq, insan, sonra əşya, vasitəli tamamlıq, sonra vasitəsiz tamamlıq. Lakin, əgər bizdə fiildən sonra hər iki tamamlıq, daha doğrusu, hər iki tamamlıq əvəzi ilə verilibdirsə, onda birinci direct object, sonra isə indirect object və arada da to yaranacaq. He gave it to you. Olacaq. How did you buy it? How did you buy it for? Əlbəttə, for alınmalı, mütləq burada olmalıdır. Çünki əks halda cümləmiz düzəlmir. Kimin üçün sən bunu almasan? How did you buy it for? I'd like him to explain us his decision. Burada 8.6 iki cümlə verilib. Hətta 3 cümlə verilib. Sekiz nokta altı. Not all verbs that refer to transferring or communicating can be followed by indirect object plus direct object. Demək, vasitəli tamam, biz qeyd elədik ki, ümumi struktur belədir. Fiil, vasitəli tamamlıq, sonra isə vasitəsiz tamamlıq. Lakin sona görə, yəni ona görə təkcə deyil, bütün bu belə bir doğrudan da bütün həmişə işləyir. Bu struktura
Yəni bu konstruksiya bəzi feillərdə fərqli verilir. Donate, push, carry, explain, suggest, describe. Bu feillərdə məxsusən. They donated money to the museum. Baxmayaraq ki, həm vasitəli tamamlıq, həm vasitəsiz tamamlıq isim ilə verilib, yenə də bu konstruksiya, yəni indirect object plus direct object konstruksiyası pozulub. Növbəti, he pushed the plate to Anna. O, və boşqabı Anna'ya itələdi. He carried the baby to the doctor. O, körpəni həkimə götürdü. I'd like him to explain his decision to us. İstəyərdim ki, o öz qərarını bizə izah etsin. Can you suggest a good dentist to me? Mənə yaxşı bir diş həkimi məsləhət verərsən mi? Please describe your wife to us. Xahiş edirəm, öz arvadınızı bizə təsvir edin. Və qayıdaq həmən cümlələrimizə. I'd like him to explain his decision to us olacaq. He explain his decision to us. Digər cümlədə isə can you suggest a good dentist to me? Please describe your wife to us. Daha sonra yine hemen bende, daha doğrusu növbəti bende baxaq. Orada da növbəti fiillərimiz var idi. 8.7 bir dəqiqə. Burada göstərilən fiillərimiz hansılardı? Teach, tell, pay, show, sing, play, write. Fiillərimizdir ki, yenə diqqətli olmağımızı çağırır son və qeyd edir ki, sing, play and write fiilləri əgər iki tamamlıq yan-yana gəlirsə, onda heç bir narahatçılıq yoxdur. Yox, əgər yalnız kimə suala cavab verən tamamlıq gəlirsə, ondan fiildən sonra söz önü qoyuruq. Qayıdaq indi cümləmizə. Sing to us olacaq. Çünki kimə bizə oxu. Sing to us. Amma desəydi ki, sing us a song, heç bir narancılıq olmaz idi. He painted red the wall. Keçən dərs biz sizinlə object complement araşdırdıq. Və orada qeyd var idi ki, object complement burada red tamamlığın komplementidir. Çünki o divarı qırmızı rəngdə boyadı. Yəni bu qırmızı sözü the wall sözünə aiddir. Demək ki, red sözü burada yox, the wall sözündən sonra gələcək. She made that, she disagreed clear. 10.5 When the object of the verb is a clause, eğer bizim tamamlığımız cümlədirsə,
Infinitive structure, infinitive structure ya mesterdirsə, or ing structure və yaxud ing ilə olan bir ifadədirsə, and there is an object complement və orada tamamlıq əlavəsi varsa, it is common to use it as a preparatory object. Belə olduğu halda biz fiildən sonra it verəcəyik və biz ona preparatory object deyəcəyik. She made her views clear. She made her views clear. Bu cümlədə o öz nöqteyi nəzərinə aydınlıq gətirdi. Aydınlaşdırdı kimi gidəcək. Bu birinci, bundan əvvəlki bəndə aiddir. İndi cümlə gəldiyi halda. She made it clear that she disagreed. Yəni cümlə gəldiyinə görə artıq bu konstruksiya biraz dəyişdi. O aydınlıq gətirdi ki, o narazıdır. Qayıdaq cümləmizə. She made it clear olacaq. She made it clear. Və sonra cümlə. That she disagreed. Niyə baş verdi bu? Çünki biz tamamlıqdan sonra cümləyə gəlirdi. Demək, cümlə gələrsəm, daha sonra məsdər gələrsə və yaxud ing ifadəsi gələrsə bu konstruksiyadan istifadə edəcəyik. That she disagreed. Disagreed. You surprised. Do it that chair. 7.2'ye gider. Beş. Altın. 7.2. Demək, fiillərimiz var. Hansılar ki özündən sonra tamamlıq qəbul edir, hansılar ki tamamlıq qəbul etmir. Və fiildən sonra tamamlıq gələrsə, biz ona transitiv, təsirli fiil, tamamlıq gəlməzsə, təsirsiz fiil deyəcəyik. Və surprise fiili təsirlidir. Demək ki, sadəcə surprise-dan sonra nöqtə qoymaq olmaz. Mütləq ki, ondan sonra bir tamamlıq vermək lazımdır. You surprised me. Siz məni təəccübləndirdiniz. Do sit that chair. Yenə həmən bənddən. Sit fiili təsirsiz fiildir. Təsirsiz fiildirsə tamamlıq gəlməz. Do sit down. Əyləşin. Təsirsiz fiillər üzərindən sonra tamamlıq almadığına görə biz tamamlıq verə bilmirik. Down. The problem appears impossible. Keçən dərs link verblərlə həm də işlədik. Link verblər dedik ki, həm də copula verbs adlanır. Hər iki termini yadda saxlayaq. 11.3 bəndinə gedək. Some of these verbs are also used with other meaning as ordinary non-linking verbs. Ondan qabaq ki, baxaq ki, bura gəlib çıxa bilək. Link verblər haqqında nələr bilməliyik? Dedik ki, link verblər copula verbs də həmçinin adlanır və bu fiillər özlərindən sonra sifət götürür.
Fiillərin siyahısı bir neçəsinə nümunə göstərir burada. Müəllif, be, seem, appear, look, sound, smell, taste, feel, become, get və ona uyğun da təbii ki cümlələr qurur. Düşək bizə lazım olan hissəyə. 11.3 Məlumə necə fərqləndiririk linking bövləri? Testdə də çəkmişsiniz, tapacağım mən onu. Ha, sadəcə onları elə əzbər bilirik. Onları əzbər bilsək, məsələn, bax, burada yazırdı. Be, seem, appear, look, sound. Be olmaq, seem görsənmək, appear, peyda olmaq, look görsənmək, sound səslənmək, smell iləmək, taste, dadına baxmaq, feel hiss etmək, become olmaq, qeyd olmaq və bunları həm əzbər bilməliyik, həm də ki, məzmuna həm təbii ki, baxaraq. Məsələn, bayaq feel feili haqqında var idi ki, məmurlar adi feildə də işlənirlər. Link verbdə. Hə, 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 var elə bir şey deyirsiniz. Fərqini necə bilim? Məsələn, baxın burada. Just you smells good. Ət yaxşı iylənir desək, onda bu olur link verb. Amma mən yeməyin dadına baxıram, iyləyirəm, belə deyəndə olur adi feil. Və elə sifətdə öyrəndiyimiz kimi də sifətdə öyrənmişdik. Elədir, bəli, bəli, düzdür. Və indi elə o mövzuda da bu 11.3 bir dəqiqə açım. Sabahınız xeyir, mənim internetim yox idi deyə mən girə bilməmişdim. Hər vaxtınız xeyir. Bəli. Some of these verbs are old. Tərcik zaqqıda yoxsa testlərdi müəllimə? O Swan'ın kitabından bir dənə belə parçanı ki ayırmışdım, göndərmişdim qrupa. Onu təhlil eləyirik. Necə müəllimə? Swan'ın ki kitabından biz axı mövzunu oxuduq, fiil mövzusunu. Yadınızdadır? Orada bir hissə var idi. Hər bir cümlədə səhv. Biz indi həmin o səhvlərə baxaraq. Baxın, bunu göndərmişdim qrupa. Yadınızdadır? Biz indi bu səhvlərin hamısını araşdıraraq görək bu nədir, nəyə görədir, onunla məşğuluq. Some of these verbs are also used with other meanings as ordinary non-linking verbs. Demə, bəzi bu feillərin bəziləri özlərini adi feillər kimi aparır. They are then used with adverbs, not adjectives. Özlərini adi fiil kimi aparırlarsa, onda artıq biz oradan zərf istifadə edəcəyik, sifət yox. Və müqayisə üçün bizə cümlələr verir. The problem appeared impossible. Problem mümkünsüz görsənir. Mənasında biz artıq appeared görsənmək mənasında verir və ona görə özündən sonra sifət qəbul edir. İkinci cümləyə baxaq. Isabel suddenly appeared in the doorway. Isabel birdən giriş qapısında peyda oldu. Fikir verin, peyda oldu. Burada isə görsəndi. Cümlədən fəhm məzmunu fərq yarandığına görə görsəmək mənasında link verbdir özünə, sonra sifət götürür, amma peyda oldu, hərəkəti bildirir, durumu yox. Ona görə zərflə işlənir. Məlum, onda hərəkət varsa əsas feil kimi götürərik. Bəli, amma durum varsa onda link verb. Qayıdaq indi həmən bəndimizə. The problem appears impossible. Burada sifət veriləcək, görsənir mənasında. Isabel suddenly peyda oldu. Mənasında isə burada zərf olacaq. He fell unconsciously on the floor. O huşsuz halda düşəmədə, o huşsuz halda düşəməyə uzandı. Ya düşdü. Daha doğrusu 11.5 yenə eyni mövzunu araşdırırıq. Link verblər.
üzərindən işləyirik. Baxaq. Nöqtə 5. Sometimes other verbs can too can be followed by adjectives. Bəzən digər feillər, yəni link feillər yox, digər feillər də sifət özündən sonra qəbul edə bilir. This happens when we are really describing the subject of the sentence. Bu hadisə onda baş verir ki, biz cümlənin mübtadasını təsvir edirik. And not the action of the verb, fiili yox. It is common in descriptions with sit, stand, lie, fall. Bu ən çox bu fiillərlə. Sit, oturmaq, stand, durmaq, lie, uzanmaq, fall, düşmək fiilləri ilə baş verir. Və nümunələrimiz var burada. The valley lay quiet and peaceful in the sun. Dərə günəşin altında sakit və sakit və necə sülh sevər deyək. Necə deyək ki, Azərbaycanca daha gözəl səslənsin. Sakit və necə? Mirni rusça deyərik, amma Azərbaycanca. Bir dəqiqə lüğətə baxım. Görüm sülh sözünün başqa ekvivalentləri hansılar var ki, biz onlardan istifadə edə bilək bu cümləni tam tərcümə etmək üçün. Peaceful. Dinç, sakit. Biz quiet, sakit verdiyimizə görə artıq dinç oldu. Huzurlu, müəllimə. Huzurlu, bəli, huzurlu, düz deyirsiniz. Hə. Heç burada lüğətdə heç huzurlu sözü yoxdur. Onda demək dərə, günəş altında sakit və huzurlu idi. Yəqin ki, çünki uzanmışdı deyə bilməyəcək dərə üçün. She sat motionless, o hərəkətsiz oturmuşdu, waiting for their decision, onların qərarını gözləyərək. He fell unconscious on the floor. O, huşsuz halda yerə düşdü. Uy, bağışlayın, niyə belə gəldi? Adjectives can also be used in the structure verb, object, adjective to describe the object of the verb. Biz həmçinin də fiildən sonra yenə sifət istifadə edə bilərik. Əgər bu konstruksiya ilə verilibirsə fiil, tamamlıq, sifət və belə olduqda həmən sifət tamamlığı təsvir edəcək. New super gob washes clothes super white. Super gob bu yəqin ki, hansı bir biz necə fəirinə çox üstünlük veririk. Bu da yəqin ki, həmək yücü vasitədir. Washes the clothes, paltarları yuma, çox ağ, yaxşı yuyur, yəni super white mənasında və clothes sözünü təyin edir, onu təsvir edir. He pulled his belt tight and started off. O, öz kəmərini bərk bağladı və yola düşdü. Qaydaq indi cümləmizə. He fell, demək ki, fell fiilindən sonra biz adjective istifadə edəcəyik. Əli şəkilçisinə ehtiyac qalmadı. He pulled his belt, yenə orada var idi, bayaq baxdığımız cümlələrdə tight, bərk sıxdı. Tamamlığı təsvir edir, ona görə özündən sonra sifət götürür. Və nəhayət sonuncu cümləmiz, she crossed the garden dancing. 14-cü bəndə gedəcək. She danced across the garden. Orada elə idi müəllimə. Prosta bunu tam belə tərcümə eləyə bilmədim. O bağı çarpaz rəqs edirdi. Belə onu tərcümə eləyə bilmədim. Bağ boyunca rəqs edirdi. She danced across the garden. Bağ boyunca. Yəni bağ nə qədərdirsə, onun içində hər tərəfdə rəqs edirdi. Belə mənaya gəlir. Əkroz müəllimə içində gedir də, içində daxilində kimi də gedir. Bağın içində də deyə bilər öyle. Eyninə çarpaz
lüğətdə oxumuşdum mənim. Ya, cross çarpaz mənasında var, bəli, düzdür, ama bu situasiyada yox təbii ki. Baxın, burada izahat verir mi? More natural than she crossed the garden dancing. Cross, burada cross yani o bağı baştan ayağa, ayaqdan başa belə mənasına gəlir. Burada çarpaz heç görmək mümkün deyil. Ama daha yani tərcümədə daha ədəbi olsun. O bağ boyunca yəqin rəqs etdi. Bütün bağın içində, hər tərəfində yani. She dance ID ilə verəcək. Bir dəqiqə. Cross, bəli, çarpaz mənası var, xaç mənası var, bir çox mənaları var. Hətta nəyisə yoxlayanda onun üstündən xətt çəkmək mənası var. She danced across the garden. Bilmem. Artık bunu biz hallettik. Ümid edirəm bu dərs çox faydalı oldu və bayaq çox da diqqətimizi cəlb eləmədiyi elementlər daha da dəqiqləşdi və daha da aydınlaşdı.